Ağzına sikkat işe her şey bu bizim mehriban Ali Çov. Kimse o. Mehriban Ali Çov. Hələm yox, dialogu başlasın sonra. Hadi. Çıxı Kaç! Öyle öyle. O da geri takla bölgeye oraya. Bir hızla değişim düşür. Mikrofon yok. Değişe değiş. Yarım sanırım. Özü oynayar bu. 200 olmaz. Tele 3 değil. Abi sana 240 öylesen. Mantıklı. По камере, нет, так неудобно, но по камере как? Подожди, так немножко. Очень медленный, никакой расслабленности, никакой болярности. Тихо, да? Baxdım mən. Qapı açıq belə bilinmir. Yəni bir kosmonavt teşko var da. Ay, açım, balajnistim. Ay, atım, üzü çıxardım, üzü çıxardım. Sən, Arisa. Monitorla mən nə problem yəni ki, üstürü yeri bir fokus yoxdur. Ay, herim kəpənə yaxşı. Nə elə, nə elə. Nasıl düdüğüm ben? Didin. Cemaat bir an tez çekildi tam kuruga durdu. Fəriz, bax sağa bu tərəfə. Azad, yaxşı da işləmir. Azərbaycanca bir işləməli. Necədir, yeni rahatdır? Bəli. Dər görüm. Yuxarı biraz. Aha.